2 iyun 2024-cü il tarixində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Tovuz rayonunun Hunanlar kəndi ərazisində içərisində 3 nəfərin olduğu avtomobilin Kür çayına düşməsi barədə məlumat daxil olub və dərhal Fövqəladə Hallar Nazirliyini xüsusi riskli xilas etmə xidməti, kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti, həmçinin Gəncə regional mərkəzinin qüvvələri tərəfindən axtarışlara başlanılıb. Aparılan intensiv axtarışların nəticəsi olaraq 9 iyun 2024-cü il tarixində batan 3 nəfərdən birinin 32 yaşlı Cəfərov Vüqar Rəsuloğlunun meyidi dalğıcılar tərəfindən sudan tapılaraq aidiyyatı üzrə təhvil verilib. Digər 2 nəfərin 36 yaşlı Sadıqov İlxan Sakitoğlu və 35 yaşlı Quliyev Tural Hüseynoğlunun axtarışları Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ötən müddət ərzində müşahidə olunan qeyri-sabit və əlverişsiz hava şəraitinə baxmayaraq fasiləsiz olaraq həyata keçirilib. Son həftələr ərzində yağan intensiv yağışlar nəticəsində Kür çayında suyun səviyyəsi və axının sürətinin xeyli artması, sualtı görüntünün məhdudiyyəti nəzərə alınaraq batdığı ehtimal olunan şəxslərin axtarışlarına SOCAR-ın Geofizika və Geologiya İdarəsinin xüsusi texniki vasitələri cəlb olunmaqla axtarış işləri birgə davam etdirilir.